Elə bil çox idim. Gedim bir çöldə gəzim. Baba, axı biz orada dedilər ki, çölə çıxmaq olmaz. Ata hara geçsin, ey? Evdə var gəlik, hara gedirsən, başımıza iş açma kişi. Şunu olasıdır ki, gedib bir saat hərlənib gələcəm. Canım hələ bərtdir, hiçbir şey olasıdır. Özünüzün və sevdiklərinizin həyatını təhlükəyə atmayın. Evdə qalıb sağlamlığınızı qoruyun. Həyat evdədir.